bir rengi yok. Göylerin min rengini sevirəm. Bir gülü yox, güllərin çələngini sevirəm. Mən çıxmağa təpə yox, uca dağ istəyirəm. Həyatı həyat kimi yaşamaq istəyirəm. Yaşamaq istəyirəm. Azərbaycanın qədim yurşəsi Şəkidə bir körpə doğuldu. Adını Bəxtiyar qoydular. Nə üçün Bəxtiyar? Axı o zamana qədər nə tariximizdə, nə də ədəbiyyatımızda belə bir ada rast gəlinməmişdi. Hardan ağlına gəldi valideynlərin bu Bəxtiyar adı? Bəlkə bu ad atanın, ananın, əcdadların susmuş ürəyinin arzusu idi. Axı əsrlər də bu torpaq bəxtiyarlığa həsrət idi. Əsrlər də analar bəxtiyar həyata həsrət, atalar bəxtiyarlığa həsrət. Torpaq yadların tapdaqlarından xilas olmağa, insanlar insan kimi yaşamağa həsrət. Adını Bəxtiyar qoyaq. Bəlkə doğrudan da bəxtiyar oldu. Bu bir ümid idi Şəki torpağına. Və bu torpaq o toxumu cücərtdi, boyatdı, böyüdü, Azərbaycana bəxtiyarlıq nəğmələri yazdı. Hopdu ruhumuza bayatılardan nəğməyə bənzəyən ləhcələrimiz, daddıq dilimizin şirinliyini hələ bələkdəykən bu beşikdə biz. Beşiyin üstünə səpildi dəndən, qaynar çeşmələrin zümzümələri, aldı öz kökünü beşiyimizdən, Üzeyir nəğməsi Füzuli şeiri. Laylanın hər xalı bir ümid, güman, onun ahənginə qaynadı qanım. Anamın yanıqlı laylalarından süzüldü ruhuma Azərbaycanım. Vətən onun həyatının qayəsi olacaqdı. Vətən onun üçün Şəkidən başlayacaq, bütün Azərbaycandan keçəcək, amma dünyada qurtaracaqdı. Şəki isə onun istinadgahı olaraq qalacaqdı. Ömrünün 75 ili Bakıda keçsə də, Bakıda da başa çatsa da, Şəki isə həmişə əcdadlarının yurdu, vətənin, vətən sevgisinin və vətən uğrunda yaşamağın bir nüvəsi olaraq qəlbində yaşayacaqdı. Şəki deyəndə birinci növdə mənim yarıma gəldi, çocukluğum gəlir. Çünki mən orada olmuşam. İlk təhsilimi orada almışım. Müəllimlərim düşür yanıma. Şəki deyəndə ilk dünyanın anlayışım gəlir. Evdə babamın, dədəmin danışdığı söhbətlər yadıma düşür. Əmilərim düşür yadıma. Yəni, o toprağın iyi gəlir burnuma. Bu neft iyi gəlmir. Çiçək, gül, yarpız iyi gəlir xatirimə. Bu dünyadan bir bəxtiyar keçdi. Şair bəxtiyar. Ona şair filosof deyirdilər. Doğruydu, o filosof idi. Fəlsəfəsi olmayan nəinki bir şeir, bir misra belə yazmazdı. Niyə də yazaydı ki? Kimə lazımdı? Nəyə lazımdı insan həyatının məqsədini, qayəsini anlatmayan şeir? Fırlandıqca bu dünya yoxda dönüb var olur. Quruyan çeşmələrdən sular yenə kar olur. Bu dünyanın xeyri də, şəri də təkrar olur. Niyə təkrar olmasın? Axı dünya fırlanır. Min illər bu dünya beləcə fırlansa da, bir yuvanın bülbülü min budağa qunsa da, aylar, illər, fəsillər bir-birini dansa da, dəyişməzdir əqidəm. Çox da dünya fırlanır. Bəxtiyar Vəyadzadə Azərbaycanın o böyük qələm sahiblərindən, o böyük söz ustadlarından birisi idi ki, bütün yaradıcılığı ilə, fəaliyyəti ilə Azərbaycan xalqının daxilindəki o genetik yaddaşı türkçülüyü ilə əlaqədar, türk mənşəyi ilə əlaqədar, türk həmrəyliyi ilə əlaqədar o yaddaşı söndürməyə qoymurdu. Çalışırdı ki, bu yaddaş sönməsin və əksinə bu türk mənşəyinin
Azərbaycanın o milli ifadəsinin, milli özünün ifadəsinin atributu olması həmişə onun deməli yaddaşında qalsın, genetik yaddaşında qalsın. Bəxtiyar Vahabzadə fəlsəfəsi vətən idi, insan idi. İnsanı insanlıq mərtəbəsinə yüksəltmək idi. Ona görə əgər insan bu qayə ilə yaşayırsa, insan olur. Bax bu böyük qayəyə vurulan zaman, özünü yenidən yaradır insan. O böyük qayənin çağırış səsində qayğılar əriyir, məqsəd doğrulur. Özünü yaratma mərtəbəsində insan kamilləşir, şəxsiyyət olur. Bəxtiyar müəllim Azərbaycan şeirində müstəsna yeri olan böyük şairdir. Onun həm lirikası, həm vətəndaşlıq mövzularında, vətəndaşlıq mövqeyində yazdığı şeirlər xalqımızın milli şuurunun oyanmasında, yetkinləşməsində, ədəbiyyatımızın inkişafında çox böyük rol oldu. Bəxtiyar Vahabzadə eyni zamanda tək Azərbaycanın yox, bütün Türk dünyasının şairidir. Bu dünyadan bir bəxtiyar keçdi. Müəllim bəxtiyar, alim bəxtiyar. Azərbaycanın ən ağır illərində universitet tələbəsi oldu. Amma qələmini təkcə tələbə kimi yox, həm də gələcəyin alimi kimi işlətdi. Görkəmli şairimiz Səməd Vurğun onun müəllimi oldu. İllər keçəcək, 50 yaşında həyata gözlərini yuman müəllimi, ustadı Səməd Vurğuna tələbəlik, müəllimlik borcunu ödəmək üçün gecəsini gündüzünə qatacaqdır. Bununla da insana, müəllimə, şairə sədaqətin nə demək olduğunu yaşayaraq, əziyyətlərə qatlanaraq göstərəcəkdi. Səməd Vurğunun lirikası mövzusunda namizədlik disertasiyasını, daha sonra Səməd Vurğunun həyat və yaradıcılığı mövzusunda doktorluq disertasiyasını müdafiə edəcəkdi. Bu günlər Azərbaycanın böyük xalq şairi Səməd Vurğunun ev muzeyi açılır. Həmin ev muzeyinə mən əli boş gəlməmişəm. 10 ilə qədər üzərində işlədiyim əsərimi, Səməd Vurğun adlı monoqrafiyamı həmin muzeyə təqdim edirəm. Hələ Bəxtiyar təzəcə şeirlər yazırdı. Məsəl, onun Ana və Şəkli şeiri 1943-cü ildə çap olunub, ilk şeiri. Deməli, Baba Yazıçılar İttifaqında bir dərnək vardı, Gənc Yazarlar Dərnəyi, Gənc Şairlər Dərnəyi. Bəxtiyar da ona gedirdi. Mənim yadımdadır ki, Bəxtiyar orada bir şeirini oxudu, Səməd Vurğun aparırdı o vaxt. Gəlmişdi o cavanlar şairləri, müharibə necə qurtarmışdı, cəmaat cəbhədən qayıtmışdı, şeirlə da həvəs vardı. Yazıçıların əksəriyyəti cəbhəyə getmişdi, öləni, qalanı, yəni təzə təşkil olmaq vaxtı idi. Bəxtiyar bir şeirini oxudu. Ağac altı, yaşıl kənər, ağac altı, bir də ki, tünd çay. Mənim yanında ki, buna Səməd qulaq asdı Səməd Vurğun. Diqqətlə baxdı, dedi, yaman yazmışsan ha, Qarabağa. Bu dünyadan bir bəxtiyar keçdi, dramaturq bəxtiyar. Bəxtiyar Vahabzadə Azərbaycan poeziyasına yüzlərlə şeirlər, onlarla poemalar bəxş etdi. Amma bununla kifayətlənmədi. Azərbaycan dramaturgiyasına olduqca dəyərli əsərlər də bəxş elədi. Onun ikinci səs, vicdan, yağışdan sonra, yollara iz düşür, fəryad, hara gedir bu dünya, özümüzü kəsən qılınç, cəzasız günah, darağacı, rəqabət piyesləri Azərbaycan ədəbiyyatı, fəlsəfəsi, dramaturgiyası, fikir tarixində, teatr tarixində özünə məxsus yer tutur, bəxtiyar fəlsəfəsi ilə fərqlənir və çox sayda aktyor nəslinin yetişməsi ilə diqqəti cəlb edir. Yağışdan sonra tamaşasında Bəxtiyar müəllimin teatra gəlib getməyi, onun ayrı-ayrı sənətkarlarla ünsiyyətli olmağı, aktyorlara olan münasibəti biz heç vaxt unutmayacağıq. Çünki onun əsərləri həm Azərbaycan xalqının teatr sənətinin inkişafına xidmət eləməklə yanaşı, həm də bir böyük şairin teatr sənətinə verdiyi bir tövbə idi.
Bəxtiyar Vahabzadə vətəndaş idi. Dilimizin saflığı uğrunda yorulmadan mübarizə aparırdı. Milli şuurun oyaq qalması, silinib getməməsi uğrunda həyatı bahasına mübarizə apardı və bu mübarizəsini də ən əvvəl öz ailəsindən başladı. O zaman heç kəs balasını, evladını Azərbaycan məktəbinə verməzdi. Mən evladlarımı doğulan kimi verdim, yəni Azərbaycan bağçalarına, bağçada, çocuk bağçalarına, sonra Azərbaycan məktəblərinə. Nəvələrimi də, torunlarımı da vermişəm Azərbaycan məktəbinə. Onlarda milli şuuru ölməsinə imkan verməmişəm. Milli şuuru oyatmağa çalışmışam. Evladlarıma da, evladlarımda da, nəvələrimdə də. Bəxtiyar Vahabzadə sadəcə olaraq yaradıcılığı ilə yox, ictimai-siyasi fəaliyyəti ilə də o milli duyğular, milli dil məsələsi və millətin özünü dərk eləməsi məsələsi sahəsində belə deyim ki, bir mücahid kimi çalışır. Mənim yadımdadır ki, universitetlərdə, eləcə də orta məktəblərdə rus dilinin saatları artırılanda Bəxtiyar Vahabzadə son demək həddə qədər mübariz aparmışdı. Yazılar yazmışdı. O tariximizi sevirdi. Onu təbliğ edirdi. Özü də tarix yazırdı. Vətən oğullarını Qarabağı qorumağa səsləyən də, bu torpağın sərvətini yeyib ona zülm edənlərə etiraz səsini qaldıran da, 20 yanvar faciəsindən bir gün sonra ölkə parlamentinin iclasına sədrlik edən də, bu vəhşətə qarşı etiraz səsini ucaldan da o oldu. Vətəndaş Bəxtiyar. Bu dünyadan bir Bəxtiyar keçdi. Dünyanı qucaqlayan Bəxtiyar. Bəxtiyar Vahabzadənin ən böyük arzusu Azərbaycanı müstəqil dövlət kimi görmək idi. Bunu gördü. Azərbaycanı inkişaf etmiş dövlətlər arasında görmək idi. Bunu da gördü. Azərbaycanı dünya dövlətləri arasında layiq olduğu yerdə görmək idi. Bunu da gördü. Gördü və əbədiyyətə getdi. Həyat, sən nə şirinsən. Kim sənlə doydu, getdi. Gedənlər öz qəlbini dünyada qoydu, getdi. Sənlə doymaq olarmı? Çoxun, azın da şirin. Həyat, qışın da şirin. Həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrün baraqlarında. Həyatımın qayğısız, fərəhli anlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan adlayınca gündə 30 min kərə başımı yellədirəm hədər keçən illərə. Səndən doymaq olarmı həyat? Sən nə şirinsən? Ancaq hamının deyil. Sən həyatın qədrini yalnız bilənlərinsən.